bölümünü, çocuk endokrin bölümünde rotasyonluyum. Biz burada başlıq olarak uşaqlarda tiroid bəz xəstəlikləri qeyd elədik. Prezentasiya əsasında öyrənilən xəstəliklərdir və onlar demək olar ki, ömürlük həkk olunur və heç bir zaman yaddan çıxmır. Sağlam nəsil yetişdirmək üçün maarifləndirmə işləri hər tərəfli olmalıdır. Bunun üçün biz gənc analarla təşkil etdiyimiz maarifləndirici seminarlardan başqa Azərbaycan pediatrlarından ibarət maarifləndirici toplantılar da təşkil etmək qərarına gəldik. Məqsədimiz odur ki, yanlış müalicələr, yanlış yönləndirmələr və yanlış diaqnozlarla zərər görə biləcək körpələrin sayı günü-gündən azalsın. Pediatriyanın inkişafı üçün belə seminarların təşkili çox vacibdir. Bizim də qarşımıza qoyduğumuz əsas məqsəd praktiki həkimlərdə, onların praktiki fəaliyyətində fayda verə biləcək məlumatlara çatdırmaq və ən önəmlisi isə xəstələrin düzgün diaqnoz qoyulması və düzgün müalicəsinə yardımcı olmaqdır. Ümid edirəm ki, bu işdə biz də öz töhfəmizi vermiş olacaq. Uşaq nevroloqu Tünzailə Rzayeva. Birlikdə diskussiya eləmək üçün, hər hansı mövzunu müzakirə eləmək üçün burada iştirak edirəm və konfransın təşkilatçılarına, Günay xanıma, Elşən doktora çox təşəkkürümü bildirirəm. Teatr kimi yeniliklərdən xəbər tutmaq üçün bu konfransda iştirak etməyi özümə borc bildirirəm. Çox vacib toplantılardır bunlar. Çünki yeniliklər ancaq bu toplantılardan müzakirə olunaraq ictimaiyyətə çatdırıla bilər. Bu baxımdan bu toplantının təşkilatçılarına xüsusi təşəkkür düşür ki, bu ictimaiyyətin və həkimlərin məlumatlandırılmasını bu qədər aktiv şəkildə rol alırlar.